Baş nazir Nikol Paşinyanın ölkəni KTMT-dən çıxarmaq qərarı Ermənistana və onun dövlətçiliyinə ölümcül təsir göstərə bilər. Bunu ona bütün kanallarla çatdırmaq lazımdır. Bu sözləri Hərbi Analitik Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karotchenko TASA müsahibəsində deyib. Aydındır ki, Paşinyanın qərarı qismən egoist, qismən də son 4 ildə baş verənlərə situativ xarakterli əsəbi reaksiyasıdır. Lakin ən çox narahat edici fakt Ermənistan cəmiyyətində anti-Rusiya meyillərinin artmasıdır. Ölkənin hakim elitası Paşinyan tərəfdarları qərbin mövqeyində dayanır. Bu faktdan çıxış etmək lazımdır, Karotchenko bildirib. O qeyd edib ki, hələlik hadisələrin gələcək inkişafının ehtimal olunan ssenarisi təəssüf ki, mənfidir. Lakin Paşinyanla işləmək və qarşılıqlı əlaqə yaratmaq, onu müxtəlif kanallar vasitəsilə düşünmək və inandırmaq üçün hələ də imkan pəncərəsi varsa, bundan istifadə etmək lazımdır. Ona başa salınmalıdır ki, gələcəkdə Ermənistan və onun dövlətçiliyi üçün çox ağır nəticələrə gətirib çıxara biləcək ölümcül hərbi siyasi qərarlar qəbul etməsin. Karotchenko əlavə edib ki, KTMT-nin Ermənistan rəsmilərinin son bəyanatlarına reaksiyası təmkinli olaraq qalır. Xüsusən də nəzərə almalıyıq ki, ABŞ və Fransa Ermənistanı bu təşkilatdan çıxmağa sövq edir. Paris artıq tam şəkildə Ermənistanın hər tərəfli hava hücumundan müdafiə sistemini yaratmağı öhdəsinə götürüb. Eyni zamanda ekspertin fikrincə, Ermənistan Rusiya ilə iqtisadi əməkdaşlığı kəsmək fikrində deyil. Çünki bu, ölkə iqtisadiyyatına, xüsusən də anti-Rusiya sanksiyaları kontekstində görünməmiş bonuslar gətirir.